Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Afət Fərman qızının sosial media hesabındakı paylaşımı izləyicilər tərəfindən maraqla qarşılanıb. Müğənni şəxsi Instagram hesabından evindən video görüntü paylaşıb və izləyicilərinin il axır çərşənbəsini təbrik edib. Video görüntü qısa zaman ərzində çox saylı izləyicilər tərəfindən bəyənilib. Var olun deyirəm, bayramınız mübarək olsun. Yaxınlar çəkək. Deməli, balıq ləvəngisi, lənkaran aşı, toyuq ləvəngisi, bir də of quşu ləvəngisi və digər tərəfdə isə Naxçıvan şirniyyatları, çay süfrəsi. Bir daha hamını bayramı təbrik edirəm, əzizlərim. Novruz bayramınız mübarək olsun.